Reklamlar bitti. Bu bayram akşam da Sporttan programı öz işini devam ettirir. Ve hemen reklamlardan sonra iş sualım size olardı. Yani necə oldu Gəncə Futbol Klubu'nun baş məhdisi olmağı təklifini kabul etdiniz? Axı bir neçə dəfə yani bizə de müsahibə vermişdiniz. Yani verilişimizin qonağı olanda da qeyd etmişdiniz ki, yani mən Kəpəz komandasından başqa heç arada işləmərəm. Bilirsiniz nə dərdi? Bu dəqiqə mən sizə deyim. Həmişə Gəncədə bir komanda olubdur. Kəpəz komandası olub. Kəpəzdən sonra da bu Gəncə komandası oldu. Mən bunu canlı yayında da, aynistə də, jurnalistlərə də, hər yerdə demişdim ki, mən acqalaram. Onda bir komanda var idi də. Gəncədən başqa gedib heç arada işləmərəm. Burada bu komandada. Mən sizə elə sözlər deyərəm, indi bunu bütün cəmaat eşidir. Buna elə adamlar şahiddir ki, yani mən gördünüz, axıra kimdə sözüm üstündə dayandım. Gəncədən çıxmadım. Bəli. O qədər təkliflər oldu ki, mən ancaq çıxmadım Gəncədən. Mən gözləyirdim ki, Gəncə daha bax, Allahın qismətdir, qismət olar, işləyərəm. Olmaz da ki, evi yoxdur, elə nətər olar, olar. Ancaq bugünkü gündə Kəpəz komandası yaradılır. Elə, heç kim elə fikirləşməsin ki, Kəpəz komandasının da biz məşqlərinə gedirik. Dünən də məşq eləmişik. Ayın 23-də də məşq eləyəcək. Daim onlar bizim nəzarətimiz altında olacaq. Və bir də onu deyim ki, əgər komandan baş məhcisi istifa verirsə də, Gəncə futbolu da məşqsiz, baş məşqsiz qala bilməz. Bu dəqiqə komanda elə bir vəziyyətdədir ki, həqiqi mən bu oyunlara baxırdım, utanırdım. Utanırdım ki, belə oyun sərgiləmək olmaz, belə bir gəncəli kimi, bir gəncəli kimi mənim vicdanım bu addımı atmağa istədim Gəncədə, onu həmişə istəmişəm ki, Gəncədə futbolumuz inkişaf eləsin. İndi ki, Allah qoysa, indi dünyanın işini bilmək olmaz, indi Kəpəz də ona kimi güzellər dəstəsinə gələr, Premier Liqaya. Və sizin bak, gəlişinizdən sonra Kəpəzdə baş məhcisi postunda kim qalır? Orada nə İndi Kəpəzdə də baş məhcisi məsələsini, baş məhcisi məsələsini bu yaxın günlərdə bir yerdə oturub Kəpəz futbol klubunun prezidenti Musa müəllimlə oturub söhbət eləyəcək. Orada da fərqi yoxdur. Gəncə, Kəpəz fərqi yoxdur. Biz çünki bu Regional Futbol Federasiyasının bu nəzarəti altında olan Kəpəz Gəncə Xanlar Fətiyevin. Bəli. Bu insan da elə bir insandır ki, artıq mən görürəm o insan futbolla yaşayır. Nə qədər əsəblər keçirdi, nə qədər doğrudan da mən çox gözəl. Gəncədən sonra Gəncədə futbol. Gəncədə futbol inkişaf elədi. Bugünkü gündə mən geri də dura bilməzdim. Bir gəncəli kimi geri dura bilməzdim ki, bizim futbolumuz elə bir vəziyyətə düşüb, bunu məni gəncəli vicdanım gətirdi bura. Gəncə futbolunu, həmişə deyiblər ki, Gəncə futbolu Azərbaycan futbolunun məkkəsidir. Bugünkü gündə belə nəticələr vermək. Nətər deyim, mən onu tariximizə yaraşır. Tariximizə gedir. Günahdır. Bir sözlə günahdır. Belə nəticələrlə. Bu hamısı tarixə düşür. Səhərsi günü. Gəncə futbolunda olan Kəpəz futbol komandasının bütün nəticələri də hamısı bugünkü günə kimi göz qabağındadır. Gəncə klubu. Gəncə klubunda bircə dənə, yenə deyirəm, çox sağ olsun Xanlar Fətiyevi, Regional Futbol Federasiyasının sədrini. O bizim, o Ramal bir dəfə müsahibə vermişdi. O bizim prezidentimiz yox, o bizim qardaşımızdır. Doğrudan da elə bir insandır. Dostumuzdur, qardaşımızdır. Hamı əl-ələ verib, Xanlar müəllimə, bu işdə hamımız kömək eləməliyik. Mehman mən bizdə olan məlumata görə, yəni Xalid Mərdanov da öz dəyərli istifa verdi. Yəni, bəs köməkçi məhsiniz kim olacaq? İndi bilirsiniz nətərdir. Xalid Mərdanov, indi orada bir neçə uşaqları çağırdılar oyundan sonra. Artıq uşaqlar getmişdilər, çoxu yox idi. Xalid Mərdanov özü qəti dedi, mənim qəti qərarımdır, işləmirəm. Biz də onun qərarını, ona
hörmətim var idi, hörmətim daha da artdı. Söhbət ondan getmir ki, o getdi, neynədi. Gördüm ki, o Fuad müəllimi. Yəni, onunla gəlmişəm, onunla da gedirəm. O belə qəbul elədi. Mən də ona görə hörmətlə yanaşdım, elədim. Bilirsiniz, burada komandadır, komandan baş məclisidir, prezidentdir. Bunlar bir-birindən sıx əlaqədə olmalıdır. Prezidentlə də bizim, siz əgər bu məsələyə aydınlıq gətirmək dediniz, mən deyim ki, bütün kluplarda bu nəyin ki, bizdə Azərbaycanda, bütün dünyada belədir. Əgər baş məhçisi gedirsə də, orada rəhbərlikdə də mən indi prezidentimizlə söhbət eləmişəm. Bir daha söhbətimiz olacaqdır. Bu barədə köməkçi məşqçi barədə. Köməkçi məşqçi məsələn indi Vidadi Rızayev bilir. Başqa dəyişikliklər də orada olmalıdır. Çünki burada komanda uduzanda heç kim gedib nə Xaliq Mərdanovdan, nə həkimdən, nə başqasından soruşmur. Səbəbini soruşmur. Hamı elə baş məsələsi. Fuad müəllim belə. Fuad müəllim də istəyərdi yaxşı olsun. İndi bu həyatdır da, bu gəldi. O istəməzdi ki, Gəncə futbolu belə olsun. Ancaq burada müəyyən işlər var. Əgər mənim qarşımda məqsəd qoyurlar. Düzdür, bu məqsəd ən əsas olacaqdır. Bizim çempionat qutarandan sonra o biri ili Premier Liqada biz ancaq və yalnız, mən yenə deyirəm, ən azından UEFA, ən yuxarıda çempion olundan başlayacaq. İnşallah. Rafiq, necə fikirləşirsən? Yəni, Mehman Allahverdiyev Gəncəni bu uçurumdan çıxara biləcək mi? Mehman mənim təcrübəli məşqçidir. Yəni, onun rəhbərliyi altında Gəncənin kəpəz komandası bir neçə dəfə ölkə çempionatını qazanıb və o titulun məşqi kimi Azərbaycan futbolunun tarixinə düşüb və bugünkü gündə də komandanın çox ağır bir vəziyyətində kluba rəhbərlik, yəni məşqçi səviyyəsində rəhbərlik Mehman müəllimə həvalə olunub. Yəni, ümid varam ki, Mehman müəllim doğrudan da komandanın bu çətin vəziyyətdən çıxaracaq və əvvəlki şöhrətini kluba qaytaracaq və ona bu qarşıdakı işində uğurlar arzulayırıq. İnşallah belə də olar. Çox sağ ol. Etibar, sən nə fikirdəsən? Mən də Rafiqdən. Allah verdiyib, komandaya kömək edə biləcək bu çətin vəziyyətdə. Mən tamamilə mən də razıyam. Bildiyiniz kimi, Mehman Allah verdiyib səhv etmək və 3 dəfə Azərbaycan çempionu olubdur. Kəpəz klubunda bir neçə dəfə kuboka. 4 dəfə kuboku. Bəli, kubokunu baş üzərində qaldırıbdır. Yəni, qeyd edim ki, hələ o vaxtlar saysaq ki, Mehman Allah verdiyib gənc idi, o qədər təcrübəli döyüdü artıq, nə qədər təcrübə artıb. Mən qeyd edirəm ki, 100% əminəm ki, Mehman Allahverdiyev komandaya kömək böyük olar. İnşallah komanda depressiyadan çıxar, ilk öncə psixoloji durumunu düzəldər və əminəm ki, gələcəkdə yaxşı nəticələr olmalıdır.